Esedullah'dan ona süd vere Zehra. O saf pesendidesi inkar olabilmez. Şiirday okumuram, fakat ahır beytim deyirəm. İmam Hüseyin'in her neyi var idi, Aşura günü hanım Zeynep'e tapşırdı. Dedi Zeynep bacı, al çiğnime, al çiğnime Kur'an elemin, yaxşı dolandır. Düşmən demesin Zeynep elem dar olabilmez. Düşmən demesin Zeynep elem dar olabilmez. Âleme verdi bereket kademi Zeynep'i. Âleme verdi bereket kademi Zeynep'i. Ehli hakkın kalbi olup kademi Zeynep'i. Ehli hakkın kalbi olup kademi Zeynep'i. Erşi Huda'dan ucadı elemi Zeynep'in. Dini yetirdi bu hanım şerefi azeme. Ya Zeynep, ya Zeynep, kademin mübarek. Kahraman-ı Kerbela, kademin mübarek. Ya Zeynep, ya Zeynep, kademin mübarek. Kahraman-ı Kerbela, kademin mübarek. Ya Zeynep, ya Zeynep, ya Zeynep. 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 Adı niye Zeynep'di? Keşke ben yok bunu Hacı Nurbala danışaydı, alimler deyaydılar. Ben o kadar da yaxşı deyə bilmeyeceğim axı, alim deyiləm. Onlar alimlerimiz de Allah onları hifz eləsin. Niye adı Zeynep? Bugünkü gündəkiz. Bu gecə sabah dünyaya geldi hanım Zeynep. Hanım Fatıma Zehra getdi onu verdi Peygamberin kucağına. Ata, buna ad koy. Peygamber baktı təzə doğulan uşağa. Dedi kızım, mən ad koymaqda Allah'dan qabağa düşmərəm. Gələk Rəbbim, pərvərdikarım, xaliqim bu uşağın adını qoya. Cənab-ı Cəbrail nazil oldu. Dedi ya Resulallah, Allah salam göndərir, göz aydınlıq verir sənə. Deyir bu kızın adın qoy Zeynep. Atasının ziyneti. Bəh, bəh, bəh. Zeynep, Zeynep, atasının ziyneti. Belə yazırlar. Deyir Peygamber bu Allah qoyan adı qoydu o təzə doğulan uşağa. Sağ qulağına azan dedi, sol qulağına iqamə dedi. Ondan üç dəfə Allah'ın koyduğu adı çağırdı Peygamber. Zeynep! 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 Gördüler Zeynep necə var elə. Səs çıxmır. Gözler bağlı. Peygamber verdi Həzrət Əlinin qucağına. Həzrət Əli aldı əlinə. Atasının ziyneti xoş gəlmisən. Ürəyimin parası. Gözümün bəbəyi. Zeynep, Zeynep, Zeynep. Necə Peygamber kucağındaydı, eynən Həzrət Əlinin kucağında da o cür. Verdiler Fatimənin kucağına. O da üç dəfə çağırdı o cür. İmam Həsənin kucağına. Bak bir-bir hamı ziyaret edir ha Zeynəbi. İmam Həsənin kucağında da Zeynep, Zeynep, Zeynep. O cür gördüler İmam Hüseyin ağa gəlir. Peygamber dedi hələ bir Hüseyinə də verin. İmam Hüseyin aldı Zeynep. Zeynep, Zeynep. İlk dəfə Hüseyin'in kucağında ağladı. Ve deyirlər o gözler ilk dəfə açıldı Hüseyin'in cemalına baktı. İlk dəfə o gözler Hüseyin'i ziyaret elədi. Hüseyin'in kucağında ağladı. Burada Mersiye edebiyatında bir şey düştü yadıma. Bayramdır, çoxum demeyeceğim. Ama bu yadıma düştü. İmam Hüseyin'in dilinden ustad. O böyük böyük şairler ki Erdəbilin böyük şairler, onlardan biri bir beyt yazıb deyir. İndi İmam Hüseyin'in dilinden İmam Hüseyin gördü hanım Zeynep ilk gözün onun kucağında açdı, onun ağuşunda. İmam Hüseyin dedi əşkün yüzüvə bağlama, lay lay bacı lay lay. Qəlbimi mənim dağlama, lay lay bacı lay lay. Dözmür ürəyim ağlama,
Lay lay, bacı lay lay, peyki gəmi ağoşi məhəbbətlə qucaqla, lazım olacaq əşkimi təll üstünə saxla. Ağlama. Allah bizə Kərbəla nəsib elə. Allah bizə Suriya nəsib elə. Allah o xanım Zeynəbin o yanan ürəyinə xatir. Tezliyle Vahabilere lanet ile Vahabilere öz belabe, Nasibi Selefilere öz belabe cürüftar ile. Gedey onun atasının sorağına, çünkü Peygamber buyurub her meclis olur oldu, gerek Ali'den okuyasız. Gedey o ki atasının ziynetidir, onun ad gününden yine Necef-i Zəvvar olaq, Ali'yeri deyək, ya Heydar deyək, bir lərziyə getirək buranı inşallah. Bizə Mevla Heydər, Şah-ı Vala Heydər, adı Ala Heydər, Ali ya Heydər. Hanıya servərsən, əzizi davərsən, günü təqva Heydər, Ali ya Heydər. Bizə Mevla Heydər, Şah-ı Vala Heydər. Sen aziz davarsan gülü takva heyder Ali ya Heydar ya Heydar ya Heydar ya Heydar ya Heydar Ali ya Heydar ya Heydar ya Heydar ya Heydar ya Heydar Ali ya Heydar. Bayramımız mübarek. O sevinç göz yaşlarınıza canım kurban. Bəh, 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 bəh. Əcəb, əcəb nur var bu məclisdə. Ay Allah qəbul edə. Doktəri nabiqəyi Heydər Kərrar budur. Öz eyi Fatimeyi Qudsiyə rəftar budur. Xahəri şiiri dili Seyyid-i Əbrar budur. Bu söz aşıqları vəcdə gətirən mətləbdir, Zeynəbin oxşarı dünyada fəqət Zeynəbdir. Əli həqiqətdir, Əli təriqətdir, Əli vilayətdir, ona qurbanam. Əli imamətdir, Əli məhvətdir, Əli kəramətdir, ona heyranam. Əli həqiqətdir, Əli təriqətdir, Əli vilayətdir, ona qurbanam. Ali ya Heydar, ya Heydar, ya Heydar, ya Heydar, ya Heydar, Ali ya Heydar. Göründü nurumla, baxan təcəlləyən, xəlil ruhumla, gəl tamaşaya, hərimi beytumla, dönəbdi sinaya. Ali Veliyullah, baxın Resulunla o mahi simaya, dedi Teâlallah cemal-i Mevlaya, dedi Teâlallah cemal-i Mevlaya, Ali Ali Mevla, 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 Ali Ali Mevla. Ölünce dinlerden güneş
keçib bu yerlerden Ali Mugarrabdi Ali Alaya Ali Mugarrabdi Ali Alaya Ali Ali Mevla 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 Ne kadar mala sürtüm o yıllara yine diruza verir. Kıyamete kadar da böyle olacak. Açıldı divar, o vakti böhrani. Gelen koyup beyte, getir temennaya. Gelen koyup beyte, getir temennaya. Ali Ali Mevla. Ali Ali Mevla. Şimdi Hanım Zahra sorakla gidecek. Bediye, Bediye. Ali Ali Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali Ali Mevla Zehra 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 ey canı peygamber Ya Fatıma tu Zehra Ya Fatıma tu Zehra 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 müşkülde kalan sesler Ya Fatıma tu Zehra Ya Fatıma tu Zehra Oy dile piraya ya Kur'an'da aya Dile piraya Kur'an'da aya Dile piraya Kur'an'da aya Dile piraya Kur'an'da aya Ey ruhu iman canım sana kurban Ey ruhu iman canım sana kurban Ey ruhu iman canım sana kurban Zehra Ey ruhu iman canım sana kurban Olmasaydı nurun her şofeley olmazdı Her şofeley olmazdı Göyde beşer olmazdı Göyde meley olmazdı Göyde meley olmazdı Dine piraya ya Kur'an'da ya Dine piraya Ey ruhuma iman canlar sana kurban Ey ruhuma iman canlar sana kurban Ey ruhuma iman canım sana kurban Ey ruhuma iman canım sana kurban Dünyaya gelen vakti hura elbi öptü Dünyaya gelen vakti Yeah.
Məryəm, Məryəm, Sara Əlvi öpdü. Mən Asiyəm, Məryəm, Sara Əlvi öpdü. 18 ilin hər gün Taha Əlvi öpdü. 18 ilin hər gün Taha Əlvi öpdü. Canım sənə qurban, ya Zəhra, canım sənə qurban.